Sən qonuları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, həqiqətən sən, həqiqətən, sən, həqiqətən, sən həqiqətən, ən doğru bir yoldasan. Rəbbimizə şükürlər olsun. Bütün dinləyicilərimizi salamlayırıq. Uca Allah Tala bizlərə neçə neçə belə gözəl Ramazanlar nəsib eləsin. Amin. Uca Allah Tala hər kəsin istəyini arzona çatdırsın. Bu gözəl Amin. gündə dualarını qəbul eləsin. Həqiqətən, Ramazan böyük bir şərəfdir. Ramazan ayında çoxlu çoxlu dua etməliyik. Uca Allah Tala dünyasını dəyişən valideynlərimizi məkanlı cənnət eləsin. Uca Allah Tala bu gözəl və təmiz qorusun. Əmnəmanlığımız, sabitliyimiz, müstəqilliyimiz daimi olsun. Uca Allah ordumuzu qorusun, əskərlərimizə güc-qüvvət versin. Vətənimizi müdafiə edərkən şəhidlərimizə Allah Tala qəni-qən rəhmət eləsin. Dərgahında ən uca məqama yetişdirsin. Uca Allah Tala ölkə rəhbərimizi qorusun, işlərində müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Bu gün cümə günüdür. Əlbəttə ki, cümə gününün bir özəlliyi var. Biz dünəndən artıq Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə, onun əhl-i beytinə salavatı başlamışdıq. Ona görə də salavatın ən böyük faydası nədir? Nəyə görə cümə gecəsindən cümə günü salavat çox xaldırılır? Ona görə ki, cümənin son saatlarında dualar qəbul olunan vaxtdır. Kim salavatı çox edibsə, əlbəttə ki, onun duaları daha çox qəbul olma ehtimalı böyükdür və üstəlik cümənin son saatları, baxın, cümənin son saatları, yəni əs artıq cümənin son saatları başlayıb, yəni əsr namazından ta günəş batana qədər Ramazan ayındakı qədir gecəsi kimidir. <laughs> İldə bir dəfə qədir gecə hər kəs gözləyir, amma Haftada qədir gecəsi kimi gecəni gün çoxları nəyin unutdur. Yəni duaların qəbul olunmasında cümənin son saatları çox əhəmilidir. Ona görə e, dualarımız nədir? Artıraq. Allah təala hər kəsin dualarını qəbul eləsin. Amin əşə. Deyirik ki, həqiqətən bir qul, bir bəndə Ramazana yetişibsə, Allah ona sağlamlıq veribsə və digərlərinə verməyibsə, bəzi insanlar da var, bəzi insanlarda yoxdur. Ona görə Allah təala sənə hətta boşluqda verib, bəxtin də varsa Bu nemətlər istifadə edə bilirsənsə, Rəbbinə şükrəylə. Şükrəylə bu nemətə görə. Ona görə də Ramazan Ramazana görə-bərə şükr etməli dil insan əməllərlə bunu göstərməlidir. Yəni yaxşı əməllər etməlidir. Və baxın, bu Ramazan ayında ən çox savab qazanan kimlərdir? Buna mütləq toxunaq. Əlbəttə ki, ən çox savab qazanan kimlərdir? Qadınlar. Nəyə görə? Ona görə ki, oruc savabı üstəli, yəni Evini təmizləyirlər, evə səliqəyə salırlar, ondan sonra yemək bişirirlər iftar üçün, oruçdanlar üçün. Ona görə də onların səabı kişilərdən çoxdur. Kişilər yəni qısqanmasınlar. Bu da qadınlara verilən nədir? Şərəfdir. Allahım bütün ana bacılarımızı, yaxınlarımızı, bütün qadınları Allahım bağışla, onlara rəhm et, dualarını qəbul et. Baxın, e, duaların qəbulu cümə günü dua mövzusuna toxunacaq və peyğəmbərimizə salavatın önəminə yenə toxunacaq ki, bu Ramazanda bizim ən əsas zikrimiz olsun. Həm əs-təğfurlar zikri, həm də ki sallallahu alayhi və sallam və yaxud ki Allahumma salli və salam ala Muhammad və ala ali Muhammad. Hansı e, salavatın hansı növünü biliriksə, fərqi yoxdur, çox-çox demək lazımdır. E, xüsusilə dua edərkən baxın, e, gözəl bir fayda. Dua edərkən insan duada qəbul olmağın istəyirsə və xüsusən bu cümənin son saatlarında hər zaman Allah'a dualarında Allah həmdsən, ləyəsən, təriflər essin, şükr essin, peyğəmbərimizə salavat desin və sonra dualarına başlasın, amma duasında unutmasın. Nəyi? Allah'a acizliyini etiraf. Uca Allah sevir ki, qulu acizliyini etiraf edəsin. Allahım, sən aciz qulunam, sənə möhtacam, faqiram. Baxın, Pavus, eee, təbəllərdən birisidir ki, bir gün böy ələmlərdən birisi Peyğəmbərimiz sallallahu ələmsəsinə girdim və məscidə girərkən gördüm ki, uzaqdan bir nəfər gəlir. Kim olsa yaxşıdır, Əli ibn Hüseyn. Yəni Zeynülabidin. Yəni Əli həzrətənin nəvəsi, Fatimə anamızın nəvəsi, Peyğəmbərin əhləbeytdən. Dədim ki, de, öz özümə bu əhləbeytə yaxın olum bu gün bir xeyir əldə edeyim. Yəni şərəf də onlarla bərabər olmaq. <laughs> bir istifadə edeyim. Yaxınlaşdı namaza başladı. Namaza başlayarkən mən də getdim yanında oturdum. İstir ki bir şeylər soruşsun. Sonra gördüm ki, yo Rukiya getdi sonra səcdəyə getdi. Və səcdədə qaldı dua etdi. Və yaxınlaşdım ki, onun dualarını eşidim. Baxın nə gözəl bir şey. Yəni görəsən səcdəsində nə dua edəcək? Yaxınlaşdım. Hətta eşitdim duanı. Baxın duasında nə deyirdi? Allahım, ey Allahım inni ubeiduk Allah mən sən ən balaca qulunam deyir qulunam ən balaca qulunam yəni insan baxın əhləbeytin şərəfi dərəcə ki Allah dərgahında dua edərkən belə Allah necə acizliyə etiraf eləyir bilir ki dua qəbuldur kimdən öyrəyir bu duanı əlbəttə ki babası peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən deyir ki inni ubeiduk sənin balaca qulunam inni Sən ən balaca miskin quluna, miskin yarı yəni, fağır quluna. Yəni fağırın fağırıyam. <laughs> Acizli etiraf. Deyir, bax belə Allah'a nə ilədir dua etdi. Yəni sənin qapındayam. Allahım, sənin ən aciz qulun, ən miskin qulun. Və deyir ki, tavus bundan sonra hər zaman Allah'a belə etirafla dua etdim, nə dua etdimsə dualarım qəbul olundu. Baxın. Əlbəttə ki səcdəsində öyrəndiyi nədir? Möhtəşəm bir nədir? Dua. Ona görə də yəni mömin inəsin, dualar yerə artırsın. Və xüsusən cümənin son saatlarında Ya Hayya Qayyum, ey daimi dir olan, kainatı idarə edən, yəni rəhmətinlə sənə yalvarıram. Baxın, bu duanı edərkən Düşünün, sənin duanı mələklər işidir. Bütün kainat eşidir ki, sən uca Allah'a yalvarırsan, ondan bir şeylə istəsən, acizliyini etiraf edirsən, Allah bütün işlərini səhmana sal. Məni öz nəfsimə tərk etmə, bir göz qırpımı belə. Əgər qul duanı edərsə, niyə sıxılsın ki, nədən qorxsun ki? Ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm qızı Fatiməyə nədi öyrətdiyi nədi? Ən gözəl dualardan birisi. Və həmçinin duaların məqamı yaxınlaşdıqca Allahın Allah adı ibadətlərlə bağlıdır. Yəni əzanla başlanırsa Allahu əkbər əzanda deyilir. Namaza başlayırsan Allahu əkbər. Təşəhhüd oxuyursan əşədən lə iləhə illallah. Bütün ibadətlər nə ilə bağlıdır? Allah ləfzini ilə. Amma duaya gələndə Rəbbana, Rəbbana, Rəbbana. Ey Rəbbimiz, ey Rəbbimiz, ey Rəbbimiz. Çünki Burda bir incəliyi var. Allah Rəbb sifəti. Yəni bütün kainatı idarə edən o, hər bir şeyin idarəçiliyi onun əlindədir. Ona görə buyuruq təfsir alimlərinə biz qurtub ki, Quran-ı Kərimdə çox ayələrə baxdım. Əl-İmran surəsinin sonunda Rabbənə, Rabbənə, Rabbənə 5 dəfə gəldi və sonra Altəbülki fəstəcəbnə onların duasını qəbul etdi. Yəni sən hər zaman Rəbbinə muhtacsan. Uca Allah'a muhtacsan. Hər zaman suda boğulanın duası kimi dua elə. Nə deməydə su, suda boğulan? Yəni bilirik ki Allahdan başqa heç kimsa bunu xilas edə bilməz. Gecə və gündüz nədir? Rəbbindən istə. Ər-Rəbb sözü hər zaman ona möhtacsan. Allah təala ya. O görədi bu gözəl əməl. Həmçinin duaların qəbul olması üçün nə gözəldir ki, cümə günü ən fəzilətli sədaqə cümə günü verilən sədaqədir. Ən faydalı, ən dəyərli sədaqə. Peyğəmbərimiz buyurdu: Baxın bir nəfər olur, faqır olmasına baxmayaraq. Hər gün bu İslam ölkələrində olur, hər gün bir riyal sədaqə verir. Yəni bizim pulda 50 qəpiy. Soruşu ondan birisi, tələbəslərdən birisi. Yəni niyə görə hər gün deyir ki, bilirsən niyə görə? Baxın Allah təala bəzən insana elə hikmət bəxş eləyir, bəlkə o hikmət böy alimdə belə gəlməz ağlına. Deyir niyə görə? Çünki deyir, mələkin duasına nail olmaq üçün Peyğəmbərimiz buyurur ki, hər səhər astanda yer üzərində mələklər deyək Allah sənin yolunda xərc edəyəni, sənin onun nemətini kamil elə, bol elə. Və ona görə verirəm ki, o mələəyin duasına nail olum və həqiqətən də ondan sonra ummadığım yerdən deyir Allah ruzunu qapılarını açır deyir. Həyə ila ila. Yəni az da olsa nədir? Sadəqə vermək. Xüsusən belə günlərdə. Yəni bu gözəllik idi, baxın. Və Yaxşılıq eləmək, dua əlbəttə ki, Allah üçün ən sevimli nədir? Əməldir, rahatdır. Sadəcə insanlar bunu gözəl edə bilmirlər. Ədəbini bilmirlər. Və həqiqət ki, dua edərkən tələsirlər və cavabını tez gözləyirlər, duanı tərk edirlər və Allahın ən sevimli ibadətindən üz döndərirlər. Baxın deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Allah üçün ən sevimli, ən əziz nədir? Duadır. Ona görə Allah Təala buyurur ki: "Ələ ində zanni abdi bi", qulun mənə qarşı necə düşünürsə, mən də ona qarşı elə düşünürəm. Yəni duanı qəbul edəcək. Allaha qarşı gözəl zəndəd isə, Allah da sənə qarşı gözəl zəndədədir. Ona görə nədir? Heç vaxt duanı tərk etmə. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Hər bir müsəlman dua edirsə, o duasında zülm yoxdursa, qohumluq əlaqəsini kəsməyə yoxdursa, Allah onun duasını qəbul edər ya onun mislində onu bəralara ondan uzaqlaşdırar və yaxud da ki axirətdə böyük ona savablar verər. Dedilər ki, səhabiya yarosa artıraq mı? Dedi ki, bəli, artırın, artırın, artırın. Baxın, dua bu deməy idi. Və soruşurlar peyğəmbərimizdən ki, ən çox hansı duanı eləyək? Deyər ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm duada ictihad. Yəni daha çox dua etmə istəyirsinizmi? Deyirlər, bəli. Deyər o zaman belə deyin. Allahım sənə şükretməyə də, sənə zikr etməyə də, sənə gözəl ibadət etməkdə mənə yardım elə. Allahdan yardım diləyəsən. Gözəl şükürdə, gözəl ibadətdə Allahdan yardım diləməsən müvəffəq ola bilməzsən. Peyğəmbərimizin ən çox tövsiyə etdiyi nədir? Duası. Yəni dilindən düşürmədiyi. Ona görə ey ümidləri olan, Ramazan dua ayıdır. Ən çox duaların qəbul olunduğu ayıdır. Ən çox Allahın şəfa verdiyi ayıdır. Qarınlar ac, iftarı gözləyirlər, daha çox zikr edirlər, ibadətlər kamil və həmişə nədir? Allah rəhmətini endiyi zaman Ramazan ayı. Fəliyestecibli mənim çağırışıma gəlsinlər deyir. Baxın, nəyə görə Allahutaala çox maraqlıdır ki, orucu qeyd edərkən orudun içərisinə duanı da qeyd eləyir. Nəyə görə Çünki orucunun duası qəbuldur. 3 dua vardır ki geri çevrilməz. Nə de onlardan birisi oruculunun iftar anında etdiyi duasıdır. Radd edilməzdir. Bax bu Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Çünki nəyə görə Ramazana səmaların qapıları açılır və dualar qəbul olunur. Çünki Allah çox səxavatlidir. Əgər bu Ramazan ayını bizlər üçün seçibsə, deməli rəhmətini bolbol bol verir. Ona görə istə ondan Allah Tala istəmədiyi quluna qəzəblənər. Nəyə görə sanki Allaha möhtac deyil. Kim istəyirsənsə ol. Baxın Allah da Quran-ı Kərimdə bunu En'am surəsində 43-cü ayədə belə vəsf eləyir. "Vələv feləula iz cəəhum bə'suna tədərru". Onlara müsibətlər bəralar gəldiyi zaman kaş ki yalvarardılar. Ya qarardılar səmiqəbdən. Yəni bəla müsibət anında insan günah etməz, əksinə daha çox dua edir amma bəzilərində qəlbləri sərtləşib şeytan onlara pis yolu yaxşı göstərib bələ alanda günah edir və zənn edir ki, o günahla rahatlıq tapacaq. Yox. Bələ anında yalvarın deyir Allah təala. Ona görə də Ramazanda gələ bir insan bu gözəl vaxtlardan istifadə etsin. Dünya və axirəti istə. Gecənin son üçdə bir hissəsində dünya və axirəti istə. Həmçinin səcdədə Baxın deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm səcdədə deyir duaları artırın. Allah'a ən yaxın olan anınızdır. Necə ki imamlardan Zeynabin səcdəsində görünə gözəl dua eləyərdi. Ona görə də deyir Ezan vaxtı edilən dua qəbuldur. Ondan sonra ezanla iqama arasında edilən dua qəbuldur. Və həmin çindəki sizlərdən birisinin duası qəbuldur tələsmədiyinə qədər. Deyilə yararsız tələsmək nə demək idi? deyək ki duam qəbul olmadı və duanı eləyir, tərk eləyir. Amma burada gözəl bir hikmət var, bunu istərəm sizlərlə bölüşüm. Bəzən duanın vaxtı gecikə bilər cavabı. O an ümütsüz olma. O an insana şeytanın insana ən çox hücum etdiyi anıdır. Baxın deyək ki İbnül Cövzi nə deyir gözəl bir söz. Deyir ki, bir bir möminə bir bəla baş verir. Dua edir, duası qəbul olmur. Təkrar edir, qəbul olmur. Deməli, o zaman səbir ehtiyacı var. Bizlər nəyin edir? Səbrirsiz oluruq. Bax nə gözəl təbəssüm. Deməli, o zaman nə var? Səbir ehtiyacı var. Deyək ki, belə bir hadisə mənim başıma gəlmişdi. Doğum gecikdi. O zaman nəfsimə gördüm ki, nə gəlir? Vəsfəsə. Doğan gecikti. Əgər doğanın gecikən anında qəlbinə vəsfəsə gəlirsə, bu özü xəstəlikdir, bunun müalicə ehtiyacı var. Yəni vəsfəsəyə qapılma. Onsuz da duandan ya Allah təbəllələ uzaqlaşdır səndən ya onun sənə layiq olanı verir və ya hətta sənə bildiyi üçün axirətən saxlayır. Baxın deyir ki, bunun özünün müalicə ehtiyacı var deyir. Belə bir şey mənə baş vermişdi deyir. Bir sıxıntım var idi. Dua etdim, hətta duamı artırdım. Cavabım gecikti. Bu zaman iblis deyir, öz hilələrini, deyir, vəsvəsəsini deyir, qəlbimə, nəfsimə deyir göndərməyə başladı. Vaxtı çatışdır, o anda qəlbində, nəfsində bu vəssallər yaşamasın. Əgər gecikirsə, orada bir xeyir vardır. Rəbbim bəlkə də səni bununla o düşmən İblisə qarşı mübarizə etməyini istəyir. Ona görə cavabını gecikdirir. Bu hikmətdir duanın gecikməsində kifayətdir. Niyə üzülürsən ki? Vaxtında gözəl bir fayda. Duada da səvrətləyəc var vəsvesəyə qarşı nədir? mübarizə ehtiyac var. onun görə də duanın cavabı gecikəndə, uzananda heç zaman deyr ümüdsüz olma. sən bir şeye bax ki, məlik olan uca Allah'a dua edirsən. o hikmət sahibidir işlərində. hər bir insanın nəyə layiq olduğunu, hansının daha onun üçün yaxşı olduğunu o bilir. bəlkə də o sənə deyir, qəlbindəki o qəlbinin dərindən keçən o hissini duyğunu imtihan etmək üçün duanı vaxtını gecikdirib. Görəsən sən nə düşünəcəksən Rəbbinə qarşı? Yox, heç vaxt pis düşünmə. Bəlkə də Allah Təala sənin səmimi qəlbdən yalvarmağını istəyir. Və onu bəlkə sənin səbrinə görə savab vermək istəyir və s. Bax indi Yahya bükke alimlərdən birisi vaidi. Çox ağladığı üçün ləqəbi nə idi? Əlbukkiyə deyirdilər bəkkə deyək ki bir gün yuxuda gördüm Rəbbimi. Yəni yuxuda, yuxu şeyində amma tam görmək mümkün deyil. Dədim ey Rəbbim, "Kəm əd'ukə la tujibunə." Nə qədər dua edirəm, sən duama cavab vermirsən. Yuxuda mənə belə deyildi, "Ey ey Yahya, sən o duadakı hıçqırtığınla sənmə qəbdən etdiyin duanı eşitmək istəyirəm. O səsi eşitmək istəyirəm. Yəni heç vaxt məyus olma. Yəni o zaman deyir ki, gürcü qəlbi ehtiyacı var bəyə dua gecikərsə üzülmə mübarizə apar şeytana qarşı vəsvəsəyə qarşı mənə könən hər şeyin sahibi uca Allah'a dua edirsən çünki bir şey verməyibsə o mülkündən olan bir şey verməyib bir şey gecikibsə demə elə orada hikmət sahibidir etiraz edən elə çıxır ki onun qədərinə etiraz edir sən onun mülkünə etiraz edə bilərsən yox sən onun mülkündən Bir şey istəyirsənsə, nəyinə etiraz edə bilərsən? Sən Rəbbinə güvən. Və bil ki, Allah təalan bil qulunu seçimi öz seçimindən daha yaxşıdır. Sən də Rəbbindən istə və hikməti ona təslim et. Hikmət sahibi odur. Və bil ki, yəqinliklə hər şey onun mülküdür. Qalbin rahat olsun. Qalbində yəni sevinci olsun. Ehtiyacın ödənsə də, ödənməsə də Qiyamət günü bəzi insanlar gələndə görəcək ki, Allah Taala onlardan qəbul etməyi dualar əvəzində nə qədər savablar verib, təmənnə edəcəklər ki, elə yaxşı ki dualarımız qəbul olmamışdı. Yəni baxın budur. <laughs> yəni heç zamandadı mömin məyus olmaz. Dua bir ibadətdir, gözəllikdir. Sən hər şeyin sahibi uca Allaha yalvarsan, Malikül Mulk, subhanallah, bir şey ol deyər olar, hər bir şey onun əlində. Niyə məyus olmalısan ki? Əlbəttə ki, duanın qəbul olmasında da gözəl bir hikmət nədir? Dua edərkən insan dili ilə acizliyini, fəğrlığını etiraf etməsi. Bəzən dua edərkə insan ona düşünür ki, gözəl səslə dua edim, yəni duamı sırayla düzüyəm. Budu duanın gözəlliyi. Xeyr, duanın gözəlliyi o deyil. Duanın gözəlliyi səmimi qəbdən içdən içə edilən duadadır. Hətta o duanı, yəni sırayla belə düzməsən belə. Yox, içdən içə. Şərt deyil duanı, yəni əzbərləyəsən, şablon oxuyasan, yox. Bildiyini öz qəlbində içdən içə elə. Uddu rabbakum tadruran və xufya. Rəbbinizən həm istəyərək, həm sevərək, həm qorxaraq dua edin deyir. O həddi aşanları sevməz. Baxın, duada gözəl bir hikmət İbnül Mubarək məhşər alimlərindən birisi Bir qadimdü Medinə Peyğəmbərimizin şəhərinə gəldim bir gün. O ildəki quraqlıq baş vermişdi deyir. İnsanlar çıxdılar istısqa, yəni yağış duası namazına deyir. Mən də onlarla bərabər idim deyir. Hamımız çıxmışıq. Bir səhərə dua edirik. İz aqbala gulamun aswad. Gördüm bir kölə, qara bir kölə gəldir deyir. Üzərində deyir geyimindən bilinir ki çox kasıb birisidir deyir. Nə olsun kasıbdır. Allah dər yaxında uca Yəni bir iki yerə bölüb sanki bir kisənin parçası kimi birini çeyinə atıb birisini belinə bağlayıbdır. Gəldi məlimin yanında oturdu deyir. Vaxtı de, onun duasına eşitdim deyir. Hamımız dua etdik idi. Əsar əlamət yoxdur deyir. Dedi ilahım baxın. Bu üzlər kimi çıxıb buradə toplanıblar deyir. Hamımızın bilirem ol üzlərindən, hamımızın günahlarına görədir. Sən bu yağışı səmadan bizlərdən kəsmisən ki, bizi deyil, bizidi, yəni, ə, ədəbləşdirəsən. Bizi, yəni, öyrədəsən. Bizə bir necə Dər deyirlər, dirəsən. dərs verəsən. Ey Rəbbimdir, ya Həlim, mülayim olan, mülayim səndir. Sən məni ancaq dey biz gözəlliyi görmüşüyündəyə qədər. Baxın necə alvarı sərlə qaldı. Yəni səndən ancaq gözəlliyi görmüşüyüm. Baxın nə gözəl söz. En tasqiihum sa'a sa'a. Bu an, falan vaxtı yağış istəyirəm, yağış istəyirəm. Hədir vaxtını da deyir, deyir. Duaya baxın. <laughs> bu an. Dil, Dilinlə duanı istəyir əs'a əs'a. Yəni bu an, bu an. Vaxtını da deyir, deyir duasında. Deyir Allah and olsun ki bir də gördüm də samaya də buludlar gəldi, deyir. Hər yeri bürüdür, deyir. Hər yerdən yağış yeməyə başladı. Deyir birdən onun duasına görə. Sonra qayıtdım Fuda el ibn Yadun yanına, o da böyük alimlərdən birisi. Dedi ki, görürəm ki, çox kədər içərsən. Nə olub sənə bu gün? Dedim ki, bu gün elə bir iş baş verdi ki, bu işdə deyir, Allah təala başqalarını seçib. <laughs> yəni özünü də dost seçib Vəli qol, böyük alimlərdən birisi. Dedi, nə hadisə? Dedim, falan-falandır. Fuda ilə danışanda deyir, huşunu itirib yıxıldı deyir. Yəni baxın, dua Yəni bir insan sənə qəblən dua edərsə, qəlbən o dua edərkən acizliyini etiraf edir, öz bəyənməyini, özünə güvən hər şeyi tərk eləyir. Ancaq o an fağırlıq libasını geyir. Dua edərkən üzərində nə var? Fağırlıq libası, acizlik libası. Sən mi qəblən, içdən eləməy. Çünki sən məxluqun önündə oturmamısan. Məlik-i dünya Bütün dünyanın sahibinin önündəsən. Onun önündə acizini etiraf elə və onun izzətini dilinlə etiraf elə ki, izzət sahibisənsən, güclüsənsən, zənginsənsən. Yəni çünki sən Xaliqin önündə dayanırsan. Bu anda zəril ol. Duanda. Çünki cəlil olan uca olan önündəsən öz günahlarını etiraf edərək acizliyini etiraf edərək və Rəbbinin əzəmətini düşünərək onun gücünü, qüdrətini hər şeyə layiq olduğunu hiss edərək o duyğu ilə, yəni qəlbində dua edərkən bu duyğu olsun. Sadəcə dua dinləndirməyi deyil. Allah təala istəyi ki, qəlbimizdə bu duyğu olsun bizim dua edərkən. Nə qədər acizliyin, bu duyğun artarsa, o qədər duaların nədir? Qəbuldur. Baxın Salih qullar belə dua edərdilər. Bir duasını Allah təala hər şey dəyişdirərdi. Bir duasına görə. Səmməqəbdən edən duaya görə. Çünki Allah təala üçün heç bir şey çətindir. Bir şey ol, digər olar. Yəni baxın, Ramazanda dua edərkən mütləq gecə namazında baxın bu hissləri qəlbilərimizdə bu duyğu mütləq olmalıdır. Acizlik duyğusu fəxrliq duyğusu, möhtəcday duyğusu və bir də sən bil ki, əzəmətli uca Allahın qarşısında dayanırsan. Hər bir şey onun əlində. Dua edərkən yəqinliklə dua edin. Qafil qəlbdən edilən duanı Allah qəbul etməz. Yəqinliklə ki, Rəbbim qadirdir, heç bir şey onu aciz qoya bilməz. Baxın nə deyir peyğəmbərimiz, dua edərkən deyil ki, Allahım istəsən məni bağışla olmaz. Allahım məni bağışla. Və duadan sonra inşallah yox. Duada inşallah olmaz, istisna olmaz. İstə inşallah demə. Dua edərkən azmkar olun deyir. Yəni rəğbətiniz şiddətli olsun, rəğbətiniz böyük olsun. Çünki sizin istəyiniz heç bir şey Allahın mülkü önündə əzəmətli ola bilməz, böyük ola bilməz. Bax, dua edərkən deyir, belə dua edin deyir. Dua gözəllikdir. Müəmmin belə dua edərsə, Allah təala onun bütün dualarını nəyə qəbul edə. Yəni duanın gözəlliyi bax ancaq nəyə bağlıdır? Bu səmimi qəlbdən edilənə. Həmçinin duaların qəbul olması üçün nədir? Yetimlərə yardım. Baxın, olmuş bir hadisəni qeyd edeyim. Çox xoşuma gəldi, istədim dinləyicilərimizlə bölüşək. Şey. Deyir ki, bir nəfər olmuş hadisədir bu, İslam ölkələrindən birisində xəstəxanadaydım deyib uzun bir müddət qaldım. Orda da bir yaşlı bir kişi gətirmişdilər. Yəni Uzun bir müddət qalacağına bənzəyirdi. Müalicə olunmalı. Baxınlar, heç kimsə də yox. Təxminən bir həftə ərzində kimsə onu ziyarət etməlidir. Bir həftədən sonra da gördüm bir gənc gəlir deyir. Hər gün gəlir. 2 saat. Yeməy verir, su verir, dərmanı içizdirir, sonra gedir. 3 ay belə davam etdi haldır. Çıxardır, gəzdirir. Bir gün dedim, ey əmim, yəni ona yaxın olanlarımız Maşallah, nə gözəl evladım var. Hər gün gəlir. Bundan başqa gələn yoxdur. De, bilinik işi var, müəyyən vaxtlarda gəlir. 2 saat qalır, xidmət edir, gedir. Yəni baxın, yəni elə bir gözəl xidmət, bağçaya çıxardı, çay, kofe, hər şey. Övlad ata müəmmələti. Dedi ki, mənim övladım deyil ki o. Şoka düşdüm. Bəs kimin övladıdır? 3 ay hər gün 2 saat gəlir. Bunu övladdan başqa heç kimisə etməz. Dedi, "Yox, mənim övladım deyil." Dedim, "Nə hadisə? Be 25 il əvvəl bizim məhəlləmizdə yaşayırdı bu oğlan. Uşaq idi o vaxtı. Atası vəfat etdi deyir. Yetim qaldı. Hər gün ağ görürdüm ki, ağlayırdı. Onu görəndə qucaqlayırdım, onu aparırdım dükana, şirniyyat alırdım, özüm yedizdirdim. Ta göz yaşları quruyana qədər. Həmişə ağlayan görəndə aparırdım dükanı ona, yəni şirniyyat alırdım deyir. Baxın deyir. Sonra deyir, yəni belə davam etdim deyir. Sonra yəni anası başqa bir yerə köçdülər, kimlərsə deyib ki, gəlin bizim yanımıza qalın, himayə götürdülər və s. elə. Çox üzüldüm, qəlbim daraldı deyir. Öyrəşmişdim ona deyir. Amma tez o yer axtardım, tapdım. Dedilə ki, yox, vəziyyəti yaxşıdır, narahat olma. Yəni yaxşı bir yerdədir, yaxşı bir yerdədir ailədə baxılar. Ondan sonra deyir, böyük boya başacıtı həmişə gəlir məhəlləyə, salam verir, mən olmayanda halımı soruşur. Bir gün gəlib soruşub, deyiblər ki, xəstəxanadadır. Hər gün bax gəlir, deyir, yanıma bunu edir. Soruşur həmin adam, deyir ki, soruşdum ki, sən soruşmusanmı niyə bunu edirsən? Deyir, mən də soruşdum. Dedim, bunu niyə edirsən? Dedi, sən mənə o zaman mən üzləndim, deyir, şirniyat yedzdirdim yadındadır deyirəm. deyir. "Di Allah and olsun ki hələ də o şirinlik dodaqlarımdadır. Hər zaman sən yadıma düşəndə o şirinlik dodağımdadır." Mən deyir mühəndisəm deyir. "Əgər dey boş olsaydım deyir bütün günü oturardım. Amma mənim etdiyim sənin etdiyin önündə cüzi bir şeydir. Onun haqqını dey heç zaman onunsu da deyən ödeyə bilmərəm." Deyir. Bax Allahutaala heç bir nədir yaxşılığı nə ediyər unutmaz. Rabbul alamin bax belədir. Allah təala hər şeyə qadirdir. Sən yaxşılıq elə, Allaha dua elə. Allah təala o yaxşılığın əvəzini sən evladlarında verə bilər. Hoşbəx olar sənin evladların. Ona görə həmçində nədir dua? Baxın, yetimlərə yardım, kasiblərə yardım Allah dərgahında ən sevimli əməldir. Bu hadisə Hindistanda baş verir. Üz oru müsəlmanlar çox yaşayırlar. Bir qadın olur, 2 dənə evladı, həyat yollaş dünyasını dəyişir. Ev pulnu verə bilmir. Deyir ki, başqa bir müsəlmanlar yaşayan yerə gedəcəm. Bir kəndə gedir. Yağışlı bir havada tərk edilmiş məsciddə yə qalır. Yəni tərk edilmiş məscid var, evkin yerdə qalır. Və sonra çıxır uşaqlarını qoyur, ac yala vaç, gəl görüm siz kimisə tapım, ondan bir şeylər istəyim. Və həmin kəndin ağsaqqalını görür. Deyir ki, mən də müsəlmanam. Belə-belə hadisə. Deyir ki, Sənin də doğru danışdın sadiqliyi mən hardan bilim ki? Haqqı yetim kimsəs adamdır. Heç müsəlman deyil. Yardım eylə. Deyir ki mən qərib bir qadınam. Evladlarım falan yerdən falan yerdən falan yerdə. Deyir ki delilinin sübutum var. Mən hardan sənə inanın? Tərk edir gedir. Baxın. Qadın isə nə edir? Yoluna davam edir və orada bir nefer rast gəlir. Heç müsəlman deyil, hindus birisi. Heç belə belə yolda qalmışsan, harda da evladların? Flan yerlə gətirir evlə, ən gözəl paltarla geydirir. Ən gözəl yeməkləri verir ona. Gözəl baxır. Həmən Müslim Salman yatır yuxuda görür ki, peyğəmbərimizə sülâm başının üzərinə dayanıb. Gözəl bir saray mirvaridən par oluyur. Deyir, "Aso bu kimin üçündür?" Deyir, "Bu bir müsəlman üçündür." Deyir, "Bəli müsəlmanam." Deyir, "Subut eləki müsəlmansa." Dəldin dediksən misalmaz. Allah nənə qızlar. Yuxudan qalxır. Bilir nəyə işarədir. Hə. Gedir o qadını tapır. Axtarır tapır hardadır. Deyir ki, həmin adamı da tapır. Deyir ki, indi deyə əvəzində istisə nə qədər pul verərəm, o qadını mənə ver. Deyir yoxdur, onu heç vaxt vermərəm deyir. Çünki dey o gələndən sonra dey mənim ailəmə dey bərəkət gəlib deyir. Sərin dey o yuxuda görə gördüyün saray dacə o mənimdir deyir. Dünənlər də biz artıq müsəlman olmuşuq deyir. Bütün ailə ilə bərabər. O yoxunu mən də görmüşəm deyir. Yəni bir kəsə va yardım etmə. Nə deyir peyğəmbərimiz? Mən kana fi hajet axi. Kim bir qardaşın ehtiyacında olarsa, ehtiyac aralan qaldırarsa, kana Allah fi hacedə. Allah da onun ehtiyacını olar. Və men sətrə müsəlman. Bir müsəlman əyibini aralan qaldırarsa, yardım edərsə, Allah da qiyamət gün onu eyniyər, əyibini örtər, sıxıntısını eyniyər, aradan qaldırar. Yəni qarşılıqlı Ramazan ayı bax bu demək idi. Duaların qəbul olmasını istəyir. Yaxşı işlər gör, Rəbbinə çoxlu dualar elə. Ona görə baxın deyilir ki, səhərlərdən birisi dua edərkən sizdən biriniz, baxın. Hər bir insan deyir, yəni nəfsində bunu düşünsün deyir. Allah Taala sənin nəfsindən keçəni onsuz da bilir. Uca Allah Taala ən şərli məxluq İblisin duasını qəbul elədi. Sənin niyə duanı qəbul etməsin ki? Çünki demiş ki: "Qalə Rabbi fa anwirni ila yawmi yub'athun." Elə bil ki, qiyamət gününə qədər mənə möhlət ver. Qala innaka min al-munzirin. Sənə möhlət verilənlərdənsən. Yəni Allah təala deyir, onun duasını qəbul etmişdi o şər iblisin. Sənin niyə duanı qəbul etməsin ki? O zaman duanında ısrarlı ol. Yəni rəğbətin güclü olsun. Rəbbim verəcək, inanıram ona və duanı 3 dəfə nəyinə təkrar edə ilə Bunu kimdir İbn Abdullah el-Məsud deyir ki, Peyğəmbərimiz dua edərkən eyni duanı 3 dəfə təkrar edərdi. İdəsə, izəsal ahadukum və buyurur, sizdən biriniz dua edəndə duanı 3 dəfə təkrarlasın. Çünki o Rəbbindən istəyir. Baxın. Həmçinin duanın qəbul olma səbəblərini bilsin. Nədir? Duaya başlayarkən Allah həmdə səhxu. Allahım sənə həmd olsun. Ramazana yetmişən həmd olsun. Əmin amanlığımıza görə həmd olsun. Gözəl ölkədə yaşayırsan, həm də olsun. Yəni bu qədər nemətlər vermisə, həm də olsun. Öz Allahın sənə verdiyi nemətləri danış ona. Sən Allah'a dua etsən gecəni bir üstəsində, onsa heç kim də səni eşitmir. Dua ilə belki başqa yerdə etməyə utanırsan. Çoxlu çoxlu istə Rəbbindən. Etiraf elə acizliyini, fənahlarını sənmi qəbdə. Sonra peyğəmbərimizə salavat dinə. O zaman nədir dua qəbulu. Bu gün peyğəmbərimiz məktəb daxil olur, görür bir nəfər namazda dua eləyir. Ya Allah həmd səna etdi, nə də peyğəmbərimizə salavat demədi. Deyir acilə hədə, bu dey tələsdi. Tələsdi. Yanına çağırıdı ey falan kəs. Dua edərkən Allah ağoğlu həmd sənalar ilə, ondan sonra peyğəmbərinə salavat dinə və istəyini elə. Başqa birisini görür, dua etdi, həmd sənalar bolbol, peyğəmbərimizə salavat, sonra duada dedi ki peyğəmbərimiz Sel tu'ta, sel tu'ta, sel tu'ta. Üç de dedi. İste, isteğin verilecek. İste, isteğin verilecek. İste, isteğin verilecek. Subhanallah. Yani onun günü neydi? Ramazan ayı dua ayıdır. Dilinden duaları düşürme. Dilin terekat etme. Ya zikir, ya dua. Acizliği etraf ederek. Ya men ileyhi cemil halkı yebteh. Bütün mehlukat, bütün kainat ona mühtajdır. Allaha möhtacdır. Ona yönədir duaların qəbul olduğu vaxt. Allah təala, yəni entəl munada, sensən hər zaman çağırılan, sənin qapına üz döndərib insanlar, sənin qapına gəlib. Və entəl malja, sığınaq yerisənsən, kimin sıxıntısı, dərdi varsa, ancaq qurtuluş səndədir. Yəni dua bax belə. Duanı yəni mömin mü belə edərsə, onun heç tamındadır bağışlanmadığı duası qalmaz. Həmçinin baxın gözəl bir fayda istədim sizlərlə bölüşüm. Deyir ki, hər zaman həyatında bu qaydanı unutma. Nədir o? Bir problem baş verib. Qalbin daralıb. Sıkıntın var. Bunu hər kəs tövsiyələr alimlər, hətta müsəlmanlar ibn Əbu Sahiblə. Ağlamaq istəsən dey ağla, ağ ah, çəkilsən çək, amma səndən bir şey istəyirəm. Heç sən heç zaman sımma ağcız qalma, məyus olma, Allah rəhmətində öldünüzmü? Ağla, amma unutma, sınma. <laughs> yəni, ümüdsüz olma, Allah'a yönəl. Həmçinin baxın, Ramazan ayı elə bir aydır ki, düşünün məşhur Yarmuk döyüşü İslam tarixində baş verib, Xəlfədan dövründə Rumlar məğlub olurlar. 300 min ordu 130 minin önündə məğlub olurlar. Rumların padşahı qəzəblənir, bütün ordunu yığıb deyir ki, Yəni qəlb daralıb sıxıntı bir vaxtı ordun topluyor. Bunlardan mənə xəbər verin. Sizi kimin bəşər deyil? Deyib sizə kim Peyğəmbərim sahabelərim çox orda şəhid oldu. Deyib biz Bəli, bizim kim bəşərdir. Siz çoxсуз yoxsa onlar? Deyib biz çoxuq. Deyib niyə məğlub oldunuz? O zaman bir nəfər cavab verir. Hı -hı. O orduda olan ağsaqqalın biri. Çünki deyib onlar gündüzləri oruç tuturlar, gecələrsə sehərə qədər ağlayaraq gecə namaz qılırlar. Ona görə məğlub oldular. Yəni Ramazan ayı bax bu deməydi. Ramazan ay tənbəllik ayı deyil. <laughs> Ramazan ayı ibadat ayıdır, duaydı. Yəni böyük fəthlər baş verir Ramazan ayında. Yoxsa biraz şey olan ki, mən orucumu açım da. Fəthlər olur Ramazan ayında nələr baş verir ki, yəni maşallah. Hətta Rum baxın etiraf edəndir onlar. Çünki biz onlar gündüzü də, hətta döyüş əsnasında orucla girirlər. Və neyinirlər? Baxın Gecələr də namaz qılırlar. Səhərə qədər ağlayırlar. Buna görə də Allah yardım edir. Yəni Ramazan ayında olan bir şeylər bunlar hamısı. Ramazan da gəldi, nə eyniyə bizdə ibadətlərimizi artıraq. Uca Allah təala hər kəsin dualarını qəbul eləsin, inşallah toxunacağıq. İnşallah. Rəbbimizə şükürlər olsun. Bu gözəl məqamda uca Allah təala dualarımızı qəbul eləsin. Cümənin son saatları duaların qəbul olduğu vaxtıdır. Uca Allah təala hər kəsin dualarını qəbul eləsin bu gözəl, möhtəşəm gündə iftara yaxın. Bu zamanda dualar qəbuldur. Bu gün bir şeydi unutmayaq ki, peyğəmbərimizə çoxlu salavat dedik. Allah həm də olsun dinləyicilərimizə bərabər. Ona görə çox salavat deyənlərin duaları nədir? Qəbuldur. Ona görə də peyğəmbərimizə salavatı, peyğəmbərimiz əhləbeytinə salavatı insan dilindən düşülməsin. Min əcəllə taat. Allah üçün edilən ən gözəl ibadət ən gözəl yaxınlıqdır və Allahın rəhmətini qazanmaq istəyən dilindən düşürməsin. Allah təala peyğəmbərini sevib və bizlərə də sevindirib, sevdirib. Ona görə nədir? Onun müqabilində böyük-böyük bir mükafat hazırlayıb. Peyğəmbərimizi sevmək əlbəttə ki, böyük bir şərəfdir. Ona görə də, yəni Allah mələkləri peyğəmbərimizə salavat edəllər. Dünən onu toxunmuşduq. Allah təalə buyurur: "Ey möminlər, siz də salavat və salamı çoxaldın. Əgər sən salavatı artırırsansə, Bilirsən ey Allahın qulu, kəm tuzkar fi sema, səmada nə qədər xatırlanırsan. Səmada xatırlanmağın, mələklərin yanında xatırlanmağın sənin ən böyük Allah dərgahında bir fəzilətdir. Allah dərgahına xatırlanan insanın nəyin ki duaları qəbul olunması, sıxıntısı belə qalmaz. Amma insanlar görürsən ki, zamanımızda hər şeydən danışırlar. Mənalı və ya mənasız və ya özünə aid olan işlər barəsində olmayan işlərdən amma dillərindən salavat sözünü demirlər. Ona görə də insan dilindən düşünməsin. Əgər bunun faydasını mömin bilsəydi salavatı dilindən düşürməzdi. Bir salavata 10 Allahın xeyir duası, dərəcələrin artması. Ona görə də deyək ki, baxın. Əsas o deyil ki, sən peyğəmbərimizə salavat deyirsən. Əsas odur ki, Allah dər yahında Rabbul Rabbul Aləmin, Məlikül Muluk, hər şeyin sahibi səni tərifleyir, adını çəkir. Ona görə də Allah sıxıntını aradan qaldırmaq istəyirsənsə, bugünkü sıxıntın və bir də gələcək endişəsi, nə olacaq işim, nə olacaq ailəm o zamanlarda salavatı artır. Dilindən düşürmə, axirət, hər bir şey, həyat yoldaşı və ya deyirlər ki, yazı dinləyicilərimiz Evlilik barədə nə dua edək? Elə salavatı artırın. Allah təala sizlərə evlilik qapısını açsın. Və ya gözəl bir nəsil, evladların gözəl olsun. Salavat. Həmçinin Allah Taala sənin evladlarını qorusun. Yəni nədən? Bəladan, gözdən. Baxın, gözdən, həsəddən qorunmaq üçün ən gözəl fayda nədir? Salavat. Soruşurlar, gözdən, həsəddən necə qorunum? Salavatı dilindən düşürmə. Xəstəlikdən qorunmaq üçün salavatı dilindən düşürmə. Baxın deyir ki, Salavat bəla yeməmişdən əvvəl qorunmaq deməyidi. Həmçinin bəlanın aradan qalxması və insanın qorunması üçün ən böyük səbəbdir. Allahu Təala bir insanı gözdən, həsəddən və bütün xəstəliklərdən, bəlalardan, təhlükəli xəstəliklərdən, sağalmaz xəstəliklərdən qoruyar. Əgər istəyirsənsə ki, Allahu Təala səni evlad tərbiyəsində müvəffəq eilsin. Evladların gözəl olsun. Salavat Ailəni dolandırmaq üçün sıxıntın var, Salavat. Hətta gecə namazına qalxa bilmirsənsə, Salavat. Salavatın faydalarına bax. Necə görə mömin bunu dilindən düşürər? Bütün dünya və axirat işləri, Salavat, günahların bağışlanması, Salavat, borcun ödənməsi, Salavat, Allah təala sənin işlərini rahatlaşdırmaq istəyirsənsə, Salavat. Baxın. Gözəl nəsil, işin, vəzifən İşində müvəffəq olmaq, elim tələb etmək, hams nəyə bağlıdır? Salavatə. Dilindən düşürmə, Allahumma salli və salam ala Muhammad. Allahumma salli və salam ala Muhammad və ala ali Muhammad. Sallallahu alayhi və salam. Onu görəndə də salavat. Çoxlu salavat edənlərin həm ailəsində bərəkət görəcək, həm ruhusunda, həm də nədir? Duaları radd edilməz. Dualar nədir? Müstəcəbdir. Allah da o duanı sevir ki, o duada salavat olsun. Və üstəlik ən gözəl fayda nədir? Allah Taala mələklərə əmr edir ki, peyğəmbərimizə çoxlu salavat deyənlərə dua edin. Və mələklərin duası nədir? Qəbuldur. Düşün ki, sən aciz insan üçün mələklər dua edir. Çünki onlar Allahın əmrlərini yerinə yetirirlər, heç vaxt Allahın əmrlərinə xilaf olmazlar. Baxın nə deyir peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Mə min muslimin yusalli alayya. Bir müsəlman mənə salavat etdikcə illa sallat alayhi al-malaiqa. Melekler də ona salavat edər. Nə deməkdir meleklərin salavatı? Dua. Allahım, o qula rəhəm eylə. O qulun günahlarını bağışla. Deyir nədir peyğəmbərimiz? Falyuqillu al-abd min zalik aw lyukthir. İstəyirsinizsə meleklərin duası çox olsun, salavatı artırın. Az istəyirsinizsə, o zaman salavatı az deyəcəsiniz. Yəni sən salavat deyəndə dodaqların tərəfənəndə ala habibil Mustafa Bizim sevdiğimiz, sevdiğimiz, sevgilimiz, öfkötel peygamberimize sən Allah Ta'ladan xeyirdua alırsan, mələklər sənə dua edirlər, bağışlanma və mələklərin sayına Allahdan başqa heç kimsə bilməz. Buyurur peyğəmbərimiz sallallahu əleyhi və səlləm, səmadə elə bir qarışıq yoxdur ki, orada mələk dayanmasın, ya rükü alında, ya səcdə alında, onlar belə sənə dua edirlər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm meyracda görür ki, 70.000 mələk Beytul Ma'mur Kəbə kimi bir yer Hər gün 70 min mələk girir ora tavafa, geri qayıdım onlar. Hər gün 70 min yenisi gəlir. Yəni o 70 min də sənə dua edir. Hamısı. Hətta Rəhmanın ərşini daşıyan o mələklər belə sənə xeyirdua edirlər. Düşünün peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Rəhmanın ərşini daşıyan o mələklərin bir sifəti haqqında Allah təala mənə icazə verdi, qulağı ilə çiyini arası 700 illik məsafədir. Hətta Cəbrayil əleyhissalam Əmeynu sema sənin üçün dua edir. Əliki Cəbrailəleyhissalam ya Muhammad kim sənə salam versə mən ona salam göndərəm kim sənə salavat desə mən də ona xeyrdua edərəm Baxın peyğəmbərimizin Allah dərgahında dəyəri hətta İsrafil, Mikail, Rizvan bütün Allah'a yaxın mələklər sayını Allahdan başqa heç kimsə bilməz bütün səmadakılar Kim peyğəmbərimizə salavat edilsə, o mələklər də nədir? Ona, o bəndəyə dua edirlər. Hətta gündəlik yer üzərində edənlər, insan əməl dəftərlərinə yazılanlar və Adəm övladını sağından, solundan, önündən, arxasından qoruyanlar hamısı kim peyğəmbərimizə salavat edilsə, onlar o mömin qul üçün dua edirlər. Mələklərin duası mömin üçün nə demək idi? Bax, önəmli olan, mələklər sənin üçün dua edirsə, nədir? Bərəkət deməkdir. Ruzində bərəkət Bəlalardan, müsibətlərdən uzaq olmaq, xəstəliklərdən qorunmaq, pis xəstəliklərə yoluxmamaq, fəlakətdən qorunmaq, gözdən qorunmaq, həsəddən qorunmaq xoşbəxtlik demə idi. Həmçinin nə deyir mələklər? Möminləri bağışla və qihim azabəl cehəmm, onları cehəmmin əzabından qoru və qihim usiyyət, onları günahlardan qoru. Budur əzəmətli necat. Düşünün, mələklər Allah onları nurdan yaradı və onların duaları müstəcəbdir çünki onlar heç zaman Allah'a asi olmazlar. Düşünün mələklər sənin üçün dua edirlər. Altına demək mələklər üçün ibadul mukramun Allah dərgahında hörmətli qullar. Yəni bundan böyük dərəcə şərəf ola bilərmi ki Allah dərgahında sənə dua edirlər mələklər. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sevindi, amma ümməti az salamat edir. Deyək ki, Əbdurrahman ibn Nauv bu gün peyğəmbərimizin arxasından getdi, Məddənədə bir xurma bağına girdi və uzun səcdədə qaldı. Uzun səcdədə qalanda elə bildim ki, Allah təala səcdədə onun canını alıb. Və Əbdurrahman ibn Nauvun gəldiyini hiss edəndən sonra peyğəmbərimiz sallallahu əleyhi və səlləm qaldırır və gördüm ki, gözündən də yaş gəlir. Deyir ki: "Ey Abdurrahmanov, nə olub sənə? Niyə həyecan, həyecansan?" Dedim: "Ey Allahın Rəsulu, elə zənn etdim ki, Allah sənin canını aldı." Dedi: "Xeyr, sevincindən ağlayırmış. Cəbrayil gəlib mənə dedi ki: "Ey Məhəmməd, ümmətdən sənə kim bir dəfə salavat desə, Allah ona 10 on dəfə xeyrdoə edəcək." Və mən də Allah'a şükür olaraq səcdəyə getdim. Həqiqətən biz Allah'a şükr edirikmi? Görün Allah bizlərə nə qədər nimətlər verir. Ən böyük nimet nədir? Rəsulullahı sevmək. Əgər siz peyğəmbərimizi sevirsənsə, onu tanıyırsansə, ən xoşbəxt insansan. Baxın, bizlər bu gün biraz yeməyimiz az olan kimi değinirik. Hansı ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm gecələr bəzən ac yatardı. Dərdi nə idi? Ümmətim, ümmətim. Bir gün peyğəmbərimizin evinə gəlir bir qadın. Görür ki, onun yatdığı yorğanı döşəyi ilə yorğanı arasında fərq nədir? Döşəyi dəridən nazı yorğanı da bir parça. Gəlir peyğəmbərimizə ipəkdən, yundan bir yorğan düzəldir. Gecə qaydını görür ki, yorğan deyir ki, hey, Ayşə bu nədir? deyir, falan kəs gətirdi. Dedi apar qaytar. Allah'a dua etsəm, Allah mənə oğuz oh, dağını qızıl eləyər. Amma mən Allahın bəxş etdiyi ilə qanəət bəxşəm. Baxın peyğəmbərimiz sallallahu alayhi və sallam. O qədər rəhimli, təvazökar bir insandı. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Baxın, bir gün bütün bunlara səbir edir. Əziyyətlər nə üçün? Ümmətim, ümmətim. Fatimə qızımızı bir gün cehiz hazırlayır Fatimə qızına. Qızına verdiyi cehiz nə idi? Biz nələr almırıq, nələr almırıq, düzdür? Verdiyi cehiz nə idi? Deyil ki, bir parça biraz bir parça kumaş, bir dediyi nə idi? Yastıq idi. Çünki verməyə heç bir şey yox idi sallallahu alayhi və sallam. Bizim hər şeyimiz var. Peyğəmbərimiz amma bizlər üçün ağlayıb biz ona salavat deyirik. Hətta o qədər həsir üzərinə yatmaqdan belinə iz oturur sallallahu alayhi və salləmin. Bizlər üçün bu qədər əziyyət çəkib. Amma biz ona dua edirikmi? Yox. Peyğəmbərimizin yanında bir nəfər gəlir, deyir ki, mənə bir şeylər ver. Deyir ona nəyin adı? 2 dənə də bez verdi, deyir. yəni çuval bezi, başqa heç nə yoxdur elində. Deyir, olanın budur. Yəni düşünün. Bizim halımız isə nemətlərimiz çox, israf eləri hələ də raz deyilik. Niyə? Qənaət bəx dilik. Peyğəmbərimə sallallam aclıqdan qarnını bağlayardı deyir. Nəyə görə? Yıxılmasın deyə. <laughs> Subhanallahu. Daş bağlayır qarnına. Yıxılmasın deyə. Sallallahu əleyhi və səlləm. Yəni Aclıqdan bizlər isə hər gün yeməklərimiz var. Yenədə nə deyirik? Görəsə. Niyə? Gözümüz çünki başqa yerdədir ona görə. Yəni peyğəmbərimiz gör bizlər üçün nə qədər əziyyət çəkib. Bizlər hansı bes biz salavatımız? Niyə çox eləmirik? Hansı ki onun faydası yenə bizə qayıdır. Düşünün, Allah təala icazə verib bizlərə ki, peyğəmbərimiz üçün ondan bir şeylə istəyək. Salavat duadır. Allahım, sənin salam və salavatın olsun. Yəni onun şanını uca eylə. Onun adını uca eylə. <laughs> Dünyada da, səmada da dua edirsən. Rəbbimizə həm də olsun. Necə ola bilər ki, bir müsəlman bu dualarını dilindən düşürsün? Yəni salavatı azaltsın. Ona görə peyğəmbərimizin Allah'a sevib və bizlərə nəyin sevdirib. Baxın deyir ki, bir gün Abu Talha gedir, o Musuleym. Yəni deyir ki, peyğəmbərimizi gördüm. Yanında deyir, aclıqdan deyir. Qanını daş bağlamışdı. Abu Talha deyir, o Musuleym, yeməyindəsə bir şey var? Həyat yoldaşına deyir. Deyir ki, bir parça çörəyi var, deyir, bir də deyir, bir neçə xurmalar var. Deyir, ver onlar aparım, deyir. Heç olmasa deyir, mədəsinə bir şeylər getsin deyir çünki bu gün heç bir şey yeməyibdir sallallahu alayhi və sallam. Və iləhə ilə illah. Nə qədər nimət içərisindəyik. Baxın deyək Əbureyra peyğəmbərimizin hədis rivayət eləyəni Məddinədə bir zaman deyə aclıq idi deyir. Peyğəmbərimizin deyir, evi ilə minbər arasında deyir, aclıqdan bəzən yıxlardıq, qarnımızı tutardıq. İnsanlar gəlibdi üzərimizdən ayağını basıb keçərdilər. Evə ilə zənn edərdik ki biz dəlldə mi ortaya yıxılmışı, huşumuz mu itilmişi nə oldu bizə? Allahın dolsun ki deyə, aclıqdan idi deyir. <laughs> Subhanallah. Lə iləhə illallah. Yəni ona görə peyğəmbərimizin Allah dərgahında nədir? Şərəfi böyük. Hər bir şeylərə səbr elib ki, bizlər nə edəyək? Əlbəttə ki, cənnətdə ən yüksək məqama çataq. O da nədir? Salavatda artıraq, artıraq ki, onun faydasıyəri nədir bizlərə gəlsin. Düşünün, baxın. Peyğəmbərimiz sallallasa Məddənədəkən Xəndəy döyüşüdürlər məşhur. Bütün məhkəm müşkilər toplanır, 10 minlərdən çox insan gəlir. Və Xəndəy qazıyırlar. Amma Xəndəy qazıyanda deyir, aclıqdan yıxılmamaq üçün qarınlarına daş bağlamışdılar. Hardan bilirlər? Cəbir deyir ki, yaros icazə ver evə gedim. Hamısı yığışı Məddənəhli gedir həyat yoldaşının yanına. Onlara belə gəlir: "Ya Rasulullah, xəndəy qazıyırıq, böyük bir daş çıxıb, sındıra bilmirik." Deyir: "Mənə baltanı." Gətirir. "Allahu əkbər." Vuranda sındırır. Deyir: "Qaldıranda." Deyir: "Baltanı daşa vuranda." Deyir: "Külüklə. O zaman gördü ki, diri yıxılmaması üçün deyir, qarnına daş bağlayıb." deyir aclıqdan. Cəbir bunu görəndə təsirlənir. Deyir ki: "Ya Rasulullah, icazə ver, mən bir evə gedim, gəlim həyat yoldaşımın yanına." İcazə olur ki düşün. Hamısı düşmənlə üzbə-üz soyuq, aclıq, 3 aylarla yeməy yiməyiblər. Gəlir deyir ki evinə həyat yoldaşına: "Rasulullah aclıqdan qarnına daş bağlayıb. Evdə nə var yeməyə?" Deyir ki bir qab buğda, bir arpa. Bir dənə də bağca çəpçimiz var. Deyir ki onu yoğur, xəmir elə. Çəpçiyi kəsər, onu da nəyinə deyir? Bişir. Hayat yoldaşı de ki, gət onda Rasullullahın qulağına dinə. 1-2 nəfərlə gəlsin. Yeməyi azdı. Digərlər də acdı. O da gəlir. Ya Rasullullah, sənə söz demək istəyirəm. Dey, nə deyirsən? Evdə belə-belə deyir. Çəpiş kəsmişik. Bir bir qabda arpamız var idi. Ondan xəmir eləyəc. Yəni 3-4 nəfərlə yəni qonaq aparım səni. Peyğəmbərimiz qalxır. Hamzı deyə Cəbir qonaq çağırır. Hazır olun. Cəbirə də ki qaid evinə denəki fırının ağzını açmasın. Məni gözləyib. Qaidir. Rəsulullah'a dedim mi həyat yoldaşı? Dedim, nə oldu? Hamısı gəlir. Rivayətə var ki 1000 nəfərdən çox. Oya. Hamısı gəlir. Deyir ki nə olacaq halımız? Həyat yoldaşı ki xeyr. Allah bizi heç zaman tək qoymaz. Peygəmbərimiz olsa həmişə gəlir. Baxın, bərəkət Peyğəmbərimiz dua edədik, Allah bərəkət verərdi. Neyinir? Furunun ağzını açır, ora üfürür, dua edir. Və bir də hansı ki, tənddə bişənləri çörəyə. Özü baxın necə təvazökâr insandır. Özü demədi mən yığılıram, yem yox. Özü çörəkdən götürür, ətdən içərisinə qoyur, 10-10 girillər, verirlər, yeməyi götürüb çıxırlar. Düşünün. Taxminən 10 saata qədər ayaq üstə qalır, onlara yemək verir, hamısı doyurlar. Ən sonda özü Həzrət Əbu Bəkir, Ömər, Osman, Əli yeyir. Nəyə görə bərəkət. Allah bərəkət verirdi. Hətta dey artıq da qaldı tip. <laughs> Subhanə. Onu da dedik qoşulara verərsən. Sallallahu əleyhi və səlləm. Yəni düşünün peyğəmbərimiz sallallahu əleyhi və səlləm necə insan olub. Ona görə də Ona salavat deməy bərəkətdir. Ailəmizdə bərəkət, evladlarımızda bərəkət. Subhanallah. Soruşurlar peyğəmbərimizin yeməyi nə idi? Deyir su ilə xurma. <laughs> su ilə xurma. Bəzən də qonşular indi süd gətirərdi. Süd verərdilər ona deyir. Baxın deyir ki, peyğəmbərimizi gördüm bir gündür. Sallallahu əleyhi və səlləm. Bütün bunlara niyə səbir edib bu gözəl dinləri bizlərə çatdırırsın? Deyir ki, bir gün gördüm ki, deyir aclıqdan deyir. Yəni oturmuşdu, dizlərini sinəsinə sıxmışdı. Yəni biraz istiliyi hiss edir mədəsi. Deyək yedi nə idi? Di xurmanın ən dir pis növü deyir. Onu la nəyindədir deyir? Qanını doldurardı. Bizdə nə qədər naimətlər var. Bir gün ac yolu salam deyir, yeməyi xurmalar gətirdim. Heç onu təmizləmədən belə yidi dərhal deyir. Dedim: "Ya rastlan nəyə?" Dedi ki: "Di məhdəmdə deyir açlıq deyir mən çox üzmüşdür deyir. Məddənə bir şeylər gətsin deyiriz. Baxın peyğəmbərimiz sallallahu alayhi və sallam. Yəni bizlər nə qədər nimətlərimiz var. Peyğəmbərimiz bir gün sahabeləri göndərir Məddənədən sonra gedin baxın görün Qureyş nə olacaq. Yəni bunlar gözətçi göndərir. Qureyş karvanlar hara gedəcək, hara gələcək. İçərisində onlar kim Əbuubeydə. Deyir ki, seç özündən bir neçə nəfəri seçir. Deyir ki, bizə bir dana qap verdi. Yen yəni, ikisi. İçərisində xurma var idi. Dedi ki, hər gün bir xurma yiyecəksiniz. Yoxsa heç nə. Bunlar da Məddən çıxıblar gözətçi. Yəni Məkkəyə baxsın, Məkkədən hücum mu olacaq, karavanlar gedir, gəlir. Peyğəmbər xəbərləri bilməlidir. Deyir, bir xurmanı yirdi, sorurdu. Deyir, axşama qədər üzərindən su içirdi deyir. Sonra deyir, odadıyı qutardı deyir. Bəs deyir, qutardan sonra nə etdiniz deyir? Deyir, ağac yarpağı yirdi idi. Elə elə. Baxın deyik peyğəmbərimiz sallallahu əleyhi və səlləm arpa çörəyindən doymadan dünyadan köçdü və iki gün ardıcıl düy doymazdı deyə sallallahu əleyhi və səlləm. İki gün ardıcıl düy doymazdı deyir. Yəni bir gün doyursa iki gün ac qalardı. Və ya bir gündə bir yeməyi var idisə axşam daha yemək olmazdı onu sallallahu əleyhi və səlləm. Ona görə səbir edərdi. Allah o qədər məqam uca eliyib ki, çünki bir şey üçün hazırlaşırdı. Uca dostuna nə zaman görüşəcək, uca Allahla ona görə salavatda bərəkət var. Allah həmrəyli bizlərə ona salavat edin o insana, o bərəkətli insana, o xeyirli insana. Yenə də əvəzi kimə qayıdır bizə? Və bunu istədi Allahdan sallallahu əleyhi və səlləm. Ümmətim, ümmətim, ümmətim hətta bir gün ağladı. İsa əleyhissalamın Quran-ı Kərimdə duasını oxuyur. Ey Rəbbim, əgər onlar bağış əzab etsən, sən adilsən. Əgər bağışlasan, izlətdisən oxudu ayələri İsa peyğəmbər ümmət üçün duası dedi ümmətim ümmətim ağladı deyir. Altına Cəbrayil göndər. Məhəmməd ağladı da nədir? Deyir ümmətim. Ac qalır, sus qalır ümmətim. Deyir ümmətinə razı salacağım. Nədir razı salma? Salavat. Kim bidə salavat deyərsə Allah onu eləyən on 10 dəfə xeyrdir o adətl 10 dərəcəsini artırar, 10 günahı bağışlayar, 10 savab yazar. Baxın deyək İbn Əbbas deyil peyğəmbərimiz sallalləhü əleyhi və səlləm əhli deyir, gecələr deyir, ac yatardı deyir. Yəni axşam yeməyi nədir? Çox zaman deyir, bilməzdir deyir. Və bu dünyadan köçərkən deyir, un, undan, undan hazırlanan çörəkdən də doymadan köçür. Yəni o bilmədinə, yediği ancaq nə idi? Arpa idi deyir. Arpadan o da deyir ki, qatı cod olurdu, suya batırıb yirdi. Və deyil peyğəmbərimiz onun əhli beyti deyir, çörəy və deyil zeytun yağından deyir, gündə 2 dəfə doymazdı deyir. Yedi Ley dedi, hətta buydudu Peyğəmbərə məsalla Allahunaleyhəssellem. Ta dil dünyadan köçənə qədər. Bir dəfə demək ki, Allahım mən niyə bu əziyyətləri çəkirəm? Mənə bu qədər nemətlər. İstəsə Allah mənə Uhud dağını qızıl eləyərdi. Çünki dünya üçün yaşanırdı. Bir dərdinə də Allahla nə zaman kovuşacaq? Uca dostun yanına nə zaman gedəcəyi? Bizlər yeməklər atırıq zibilxanaya, bura, bura, sonra da şahid edirik. Altına değil. Ve izâ aradnâ en nuhlike kariyeten emârnâ mutra fiyâ. Bir yeri de helak etmeyi isteyen o insanlar ki değil neyin yani onlara açaran nimetler mi? O zaman ki o nimetler israf ederler sonra ellerinden alarak. Subhanallah. Bakın ne değil? Peygamberimiz sallallahu aleyhi ve sellem. Yani başka rivayette geldi ki hiç zaman değil ağ ondan değil Baxın, demir yemədi. Ağun. Yəni bizim yedimiz birinci sort yoxdur. Deyil, deməli yemədi. Onun isti görmədi sallallarəvəsəldil. Onu nəyi yeyəcəyi? Önündə olmayıb ki yesin. Onu isti de görmədi deyə sallallarəvəsəldil. Yəni halımız Allah təala bizlər neyinəsin? Əf vəilsin. Bizim halımızı görsəydi sallallahu əleyhi və səlləm nə olardı? <laughs> Qarnına daş bağlayır. De gör Allah şükürdən qullarına olmayımı? Bizlər isə çək atmaq üçün da nə idmanlar edirik çək atmaq üçün. Çox yiyə ona görə. Bu oldu nemətlər ona görə. <laughs> Baxın deyir ki, Peyğəmbərimiz sallallam sahabelərə yüzlərindən aclıq gəlir. Deyir ki, gün gələcəyik ki, deyir. Siz dik qablarda dey sərid yeməyi yiyecəksiniz. Sərid yəni Tanınmış Ərəblər yeməyi idi. Yəni çörəyi qoyurlar, lavaşı, ət qoyurlar, sonra yenidən çörəyi qoyurlar, ət qoyurlar. Belə gözəl yeməyi idi. Deyir, gün gələcək idi. Sizdir sərid yeməklərinizi yeyəcəksiniz. Bolluq olacaq, səbir olun. Yeyərsə o gün biz xeyir içəsinə olacaq. Yəni dey o gün deyil ən xeyirli gün də o gündür. Yəni o gündən daha nə xeyir ola bilər ki, deyir. Yəni belə yeməyiləriniz olacaq. Bəs bizim halımız <laughs> baxın deyir ki, Fudale ibn Ubay deyir, "Allaha and olsun ki, deyir, insanlar gördün peyğəmbərlimizlə namaz qılan deyir, aclıqdan deyir, ayaq qusa daya bilməyib yıxılırdılar." deyir. Yəni insanlar elə zənn edirlər ki, səcdəyə gedir. Səcdəyə getməzdən öncə deyir, aclıqdan yıxılırdılar. Bizim gecə gündüzümüz yemək, kebablar, nə bilim, şirniyatlar, ondan sonra namazı da yatıb qalırıq, namazı da dura bilmirik. Ağırlaşdı bunu deyirik. Baxın deyir ki, Abu Hurayra deyir ki, peyğəmbərimizin suffə əhli var idi. Kim idi o suffə əhli? Məkkədən Mədinəyə hicrət edənlər ki, məscidin kənarında qalırdılar. Yəni onların ta evləri oğlana qədər, evlənənə qədər məscidin bir ətrafında qalırdılar. Sədəqə ilə yaşayırdılar onlar. Deyir ki, Abu Hurayra 70 dənə də suffə əhlinin gördüm ki, deyir. Ancaq deyir, izarları var idi, belinə bağlayırdlar üst bədənləri də çılpaq idi deyə. Yəni üst bədənlərini üzərlərini örtməyə rida deyillərdi. Bir parça qumaşdı, yox idi. Deyir. Yox idi. Baxın deyir. Allah bizlərə rəhmət eilsin. Yəni ona görə biz halımızı həm şükr etməli və peyğəmbərimiz sallallahu əleyhi və səlləmə salavatı artırmalıyıq. Baxın deyir ki, min ağ və matalib-i dünya. Bu dünyada insanın ən çox tələb etdiyi nədir? Kifayətul ham Qəm-güssə aradan qalxsın. Və ən böyük axirət arzumuz nədir? Günahların bağışlanması, bu ikisinin də zəmanəti nədir? Peyğəmbərimizə çoxlu salavat demək. Baxın, çoxlu çoxlu nədir? Salavat demək. Ona görə də sıxıntı aradan qalxmaq, rəhmətin enməsi, borcun ödənməsi, qəm-güssə aradan qalxması hamısı çox salavat deyən uca anlanla görüşmə ehtiyacında darıxar. Və axirətdə də Peygamberimiz sallallahu alayhi ve sallamın nəbi şefaatinə nail olacaq. Allahın tərifləməsi, mələklərin duası, ailəndə, evlânda, övladlarında bərəkət, yəni salavatı çoxaltd. Bu gözəl ibadətə şövqümüz artmalıdır, dilimizdən düşülməməli. Yəni bunu bilməli ki, bu xeyir bərəkətdir. Hər zaman bunu xatırlamalıyıq, çünki unudur insan. Peyğəmbərimiz sallallahu alayhi və səlləm baxın bu ayəni oxumuşdu. İn tə'əzihum fa innahum ibaduk. Allahum onlara əzab versən onlar sənin qulundur və in təxfirlahum fa innaka anta l-azizul hakim. Əgər bağışlasan sən izzətlisən, kərimsən, səxavətlisən. Oxudu bu ayəni bəkə ağladı peyğəmbərimiz sallallahu alayhi və səlləm. Baxın əziyyət verirlər deyə Allahım qəbəmi bağışla deyir. Onlar bilmirlərdir. Nə qədər Rəhmətli insan ol. Baxın deyir ki, salavatda bir faydanı da qeyd eləyim. Bütün salih əməllərdə və həmişə salavatda Allah Taala bir salih əmələ görə, salavata görə nəinki səni, sənin evladını, evladının evladını, hətta sənin yaşadığın ölkəni, hər yeri qoruyar. Bərəkət endirər, rəhmət endirər. Ona görə salavat əhəmiyyətlidir. Tək insan özü üçün deyil bu. Ailən üçün, evladları üçün və həmçinin nə gözəldir ki, indidən övladlarımıza öyrəyədək bunu. Uşaq vaxtdan gör Salavatla böyüsünlər. Salavatla yetişsinlər. Görün onların həyatı necə olacaq. Yəni din insan əgər bunu dilindən düşürməsə, görün Allahu Teala ona nəyin ki bütün xeyir qapılarını açacaq. Həm sıxıntısı da aradan qalxacaq. Ona görə Salavatı baxın deyir ki, Salavat salavatsız dua. Səmə ilə yer arasındadır deyir. Qalar deyir. Ta salavat Son kadar. 15 saniye yaşar mənim. Evet. Yani doğamız edek mi? E, ee, suzluq getdi, bunu, bunu da yani, təkvir damarlar islandı, Allah'ın izniyle savablar yazıldı. Yəni, bunu ağzınıza xurmanı koyun, su için, bu duanı eliyin, ondan sonra yemeğinizi, yəni iç, içenden sonra bu duanı edin her zaman. Suzluq getdi, damarlar islandı, Allah'ın izniyle savablar yazıldı.